Salam, Real Interview efirdədir. Bugün biz cəmiyyətimiz üçün çox təhlükəli olan bir düşməndən, bir məsələdən danışacağıq. Hansı ki, biz onu hər addım başı görürük, rast gəlirik və çox təəssüf ki, ona qarşı mübarizə aparmırıq. Və o bizim içərimizdə, cəmiyyətimizdə günü-gündən sürətlə yayılır. Söhbət tütündən gedir. Söhbət ən pis, ən zərərli vərdişdən gedir. Və tütünün zərərləri haqqında biz bugün Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun elmi katibi, tibb üzrə fəlsəfə doktoru Gülzar Əliyeva ilə söhbətləşəcəyik. Hər vaxtınız xeyir olsun, Gülzar xanım. Salam, çox sağ olun dəvətinizə görə. Gülzar xanım, deməli, qeyd etdiyimiz kimi, yəni bu elə bir düşməndir ki, biz bunu hər addım başı, yəni tanışlarımız, yaxınlarımız arasında görürük. Amma çox təəssüf ki, mübarizə aparmırıq. Yəni, sürətlə də statistikada göstərir ki, tütünə meyil sürətlə artır, xüsusən də yeniyetmələr arasında. Gəlin ondan başlayaq ki, ilk növbədə yeniyetmələrin tütünə meyilli olması. Hansı fəsadlar yaranır sırf tibbi baxımından? Yəni, tutaq ki, yetkinlik yaşına çatmayan bir məktəblidir, sigaret çəkir. Hansı problemlər biz onun səhhətində müşahidə edə bilərik? Çox sağ olun ki, belə bir mühüm məsələni qaldırırsınız efirdə. Mübarizə aparmırıq deyəndə ki, əslində mübarizə tədbirləri var. Əslində mübarizə edirik. Amma təəssüf ki, o qədər də effektiv mübarizə üsullarına əl ata bilmirik. Yenə də buna baxmayaraq, əhali arasında tütün çəkmə geniş yayılıbdır. Dediyiniz kimi də yeniyetmələrin arasında da tütün çəkmənin geniş yayılması var. Amma burada problemin biri nədədir ki, yeniyetmələr adətən çalışırlar tütün çəkməni böyüklərdən gizləsinlər. Ancaq yaşlıların arasında, öz yaşlılarının arasında özlərini cəmiyyətdə necə deyim, bir növ təsdiq üçün istifadə edirlər. Bu da müəyyən bir psixoloji problemlərdən irəli gəlir. Yəqin ki, hər hansı bir ailədə müəyyən bir problemlər və yaxud sinif yoldaşları arasında, tələbə yoldaşlarının arasında hansısa özlərinin qüsurlu bir psixoloji problemi olmasından irəli gəlir. Ona görə belə yeniyetmələrlə daha dərin, necə deyim, tərbiyələndirici, marifləndirici işlər aparmaq daha doğru olardı. Və əlbəttə ki, bunların hamısı ilk növbədə ailədən və təhsil müəssisələrindən gəlir. Əlbəttə, ailədə əgər övlad görürsə, onun valideynləri siqaret çəkir, istər atası olsun, istər anası olsun və yaxud da böyük nəsil nümayəndələri, babası olsun, bu tütündən istifadə edirsə, bu təbii ki, yeniyetmə üçün, uşaq üçün bir pis nümunədir. Digər tərəfdən də elə ailələr var ki, mənim şəxsən öz xəstələrimin arasından yaşlı bir baba, tutalım ki, 80 yaşında tütün çəkmədən ağır bir xəstəliyə düçar olubdur və onun gənc nəvəsi ona qulluq edərkən onun çəkdiyi bütün bu əziyyətləri uşaqlıqdan gördüyü üçün o, heç bir zaman tütün çəkmədən istifadə etməyib. Psixoloji amil önə keçir. Psixoloji, bəli. Artıq bu gözünün qabağında o babasının çəkdiyi bütün əziyyətləri, yuxusuz gecələri, havasız qalmış hadisələri, xəstəliyin kəskinləşməsinin şahidi olur və ona görə də özü də əziyyət çəkir, çünki bu babasına qulluq etməlidir, çox səy göstərməlidir. Ona görə, yəni gələcəkdə də bu gənc siqaretdən istifadə etmədiyini bildirir və öz tələbə yoldaşlarına da, öz dostlarına da bunu təbliğ edir. Digər tərəfdən məktəblərdə marifləndirilmə işlərinin də çox böyük əhəmiyyəti var. Çox vacib bir haldır ki, bizdə dövlət səviyyəsində artıq ictimai yerlərdə siqaret çəkməyə qadağan olunubdur və bunun necə deyim, önəmli nəticələrini də biz görürük. Yəni, nəticələri müşahidə etmək olur. Nəticələri əlbəttə müşahidə etmək olur. Əgər əvvəl, məsələn, müəllim sinifdə siqaret çəkirdisə, indi siz belə bir mənzərəni görə bilməzsiniz. Yəni, müəllim siqaret çəkirsə, o haradasa dəhlizdə və yaxud çöldə bunu istifadə edə bilər. Və yaxud da ictimai nəqliyyatda, əvvəllər biz tez-tez rast gəlirdik ki, sürücülər siqaret çəkirlər, amma indi hal-hazırda buna nadir halda rast gəlmək olar. Və yaxud da ki, qapalı məkanlarda, tutalım ki, deyək, hansısa bax, belə bir problem də var ki, məsələn, kafelərmi deyək, restoranmı deyək, yəni cəmiyyətin geniş toplandığı yerlərdən deyək,
elə xüsusi yerlər ayrılıb ki, siqaret çəkənlər bir, məsəl üçün, salonda əyləşirlər, siqaret çəkməyənlər isə digər məkandan istifadə edirlər. Bu da çox vacib bir məsələdir, çünki tütün çəkməni tam qadağan etmək də mümkün deyil. Çünki hər tütün çəkən insan da hesab edir ki, onun cəmiyyətdə öz hüquqları var, o bundan istifadə edə bilər, o onun seçimidir. Amma digərlərini bu insan zərərləməli deyil. Ona görə də bunun bu bütün hüququ, necə deyim, məhdudlaşmalıdır. Bəli, əgər istəyirsənsə siqaret çəkmək, çəkə bilərsən, amma ən azından kənardakıları siz, necə deyim, zərərləyə bilməzsiniz bu bir. Əlbəttə. Və bir də ki, digər tərəfdən də siz özünüzün xəstə olmağını qəbul edirsinizsə, gələcəkdə hansısa xəstəxanalara daim müraciət etməyə qəbul edirsinizsə, yəni bu digərlərini də bu səmtdən zərər çəkməsi yol verilməzdir. Və onu da qeyd edim ki, son 3-4 ildə Ümumdünya Səhiyyə Təşkilatının ilbəil apardığı araşdırmalara əsasən, ümumiyyətlə, orta hesabla hər il tütün çəkmə səbəbindən 8 milyon insan həyatını dəyişir. Yəni, hətta 8 milyon insan, 8 milyon insan həyatını dəyişir. Dəyişir. Aha, statistik göstəricilər çox qorxuncdur. Bəli, bu, rəsmi Ümumdünya Səhiyyə Təşkilatının rəsmi saytından verildiyi rəqəmlərdir. Və bu, 8 milyonun içində 1 milyondan artıq, 1,2 milyon orta hesabla bu pasiv tütün çəkmədən həyatlarını itirən insanlardır. Yəni, pasiv tütün çəkmə biz nəyə deyirik? Yəni, siqaret çəkməyən bir insandır, amma onun ailəsində kimsə siqaret çəkir, qapalı məkanda bu siqareti istifadə edir və yaxud da hansısa bir yerdə bu siqaret çəkməyən tüstüsünə çox məruz qalır. Bu da pasiv tütün çəkmənin, demək olar ki, aktiv tütün çəkməklə yanaşı, eyni zərər verici təsirləri var. Aha. Yəni, Gülzar xanım, mən istəyirəm bir daha sualımıza qayda, onu daha dəqiqləşdirək. Yeniyetmə bir insan, yəni 15-16 yaş siqaret çəkirsə, sonraki illərdə onun həyatında hansı fəsadları görmək mümkündür? Bax, siz Ağciyar Xəstəlikləri Yunusunda əməkdaşısınız və yəqin ki, bunların şahidi olursunuz. İndi mən hələ statistikaya keçmirəm. Əlbəttə ki, siqaret çəkmə ilk növbədə tənəffüs orqanlarını zədələyir. Təbii ki, bütün orqanları zədələyə bilər, amma İlk təmas məhz tənəffüs yollarından başlayır. Ona görə də istər-istəməz o siqaretin tüstüsü, yanıq məhsulları, kimyəvi maddələr nəfəs yollarının selikli qişası ilə təmasda olur və selikli qişanın saflığını pozur. Onun normal fəaliyyətinə çox böyük qüsurlar gətirir. Yəni, selikli qişa normal işləmir, yerli immunitet funksiyası yerinə yetirilmir və belə yeniyetmələrdə kəskin respirator xəstəliklərə yəni yoluxmaları, tez-tez soğuq dəymələrdən xəstələnmələri, xroniki bronxitlərin əmələ gəlməsi çox tez-tez rast gəlinir. Hətta belə yeniyetmələrdə pnevmoniyalarda tez-tez rast gəlinir. Ona görə nə qədər də onlar desələr ki, bu siqaret çəkmə belə bir təsir etmir səhhətə, amma bax belə bir sadə bir misalda bu uşaqlarda ağciyər xəstəlikləri çox qabarıq üzə verir və özünü bir üzə verir və eyni zamanda da əgər adi kəskin respirator xəstəlik hamı yoluxa bilər buna, amma ki, adi qripi mi deyək, amma adi bir insan bu qripdən 3-5 gün ərzində sağala bilərsə, amma siqaret çəkənin o sağalma mərhələsi 10 gün və 2 həftəyə qədər bəzəndə yəni, bir aya qədər göstərir. Uzana bilər. Təbii ki, bu çox vacib bir məqamdır. Yəni, konkret olaraq ağciyər xəstəlikləri institutunun timsalında siz nələri müşahidə edirsiniz bugün? Daha çox siqaret çəkmədən əziyyət çəkən insanların yaş kateqoriyası hansı mərhələdə müəyyənləşib? Bir məqamı, məlumatı sizə çatdırım. Bu barədə mən həmişə danışıram. Deməli, son müasir dövrün xəstəliyi hansı ki, əslində, ötən əsrin son 20-30 ilində bir ortaya çıxmışdı bir xəstəlik kimi. Bu, ağciyərlərin xroniki obstruktiv xəstəliyidir. Və bu xəstəliyin 95-99% yaranma səbəbi məhz siqaret çəkmədir.
Və siqaret çəkmədi. Siqaret çəkmədi. Yəni bunun əsas səbəbi siqaret çəkmədi. Və təəssüf ki, yenə də Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına mən çatdırmaq istəyirəm sizə. Bu xəstəlik deməli dünya üzrə əlillik səbəbi, əmək qabiliyyətinin itirilməsi səbəbləri siyasında ikinci yer tutur. Və ölüm səbəbi siyasında bu xəstəlik üçüncü yer tutur. Ondan qabaqki xəstəliklər də, məsəl üçün birinci, ikinci yeri tutan ürəyin işimlik xəstəliyi və insultları, onların da yaranma səbəbində müəyyən qədər siqaret çəkmənin rolu var. Yəni, baxın, bu siqaret çəkmə, tütün çəkmə görün, neçə cür xəstəliklər ortaya gətirib çıxara bilər. Və ağciyərinin xroniki obstruktiv xəstəliyindən danışanda sadə bir misal deyim. Mən ilk dəfə ağciyər xəstəlikləri institutuna iş fəaliyyətinə başlayanda o zamanlar cəmi bizim şöbədə 3 nəfər pulmonoloq var idi, yəni ağciyər xəstəlikləri ilə məşğul olan mütəxəssis və bizim o zamanlar belə bir göstəriş verilmişdi ki, bütün ağciyərlərində problem olan xəstələr bütün respublika üzrə müəyyən bir problemlər olduqda mütləq bizim instituta müraciət etsinlər. Və həmin zaman biz otururduq, şöbə heç vaxtı xəstələrlə dolu olmurdu. Yəni, tutalım ki, bir 30 çarpayılıq şöbədə bir 15, uzağı 20 nəfər xəstə müalicə alırdı. Amma və ambulator müraciətlərin də sayı o qədər çox deyil idi. Biz sadəcə olaraq yəni, gündə 5-6 xəstəyə baxırdıq və bunların arasında demək olar ki, ağciyərlərinin xroniki obstruktiv xəstəliyinə rast gəlmək çox nadir halda olardı. Amma indiki vəziyyətdə bizim institutda artıq 10 nəfər pulmonoloq var və inanırsınız ki, xəstə axınının qarşısını almaq mümkün deyil və ağciyərlərin xroniki obstruktiv xəstəliyi olan şəxslərin sayı get-gedə artır, təəssüf ki. Və müasir təbabətin nailiyyətlərini nəzərə alaraq, yəni əldə edilmiş yeni diaqnostika və müalicə üsullarını nəzərə alaraq, eyni zamanda bizim ölkəmizdə də necə deyim, təbabət heç digər ölkələrin təbabətindən də geri qalmır. Yəni, bu xəstəliyin müasir bütün diaqnostika, müalicəvi prinsipləri hamısı tədbiq olunur və bunun hesabına biz bu xəstələrin ömürlərini müəyyən qədər uzadırıq və bunların ömürləri uzandıqca da cavan yaşda xəstələnənlərin sayına da üstünə gələndə belə ortaya gəlir ki, bu xəstələrin sayı olduqca artır. Və əgər biz bu xəstəliyə əvvəl ümumiyyətlə deyirdilər ki, bu xəstəlik ömrün ikinci yarısının xəstəliyidir. Amma son dövrlərdə, yəni 35 yaşdan yuxarı müşahidə edilir bu xəstəlik. Amma son dövrlərdə biz bu xəstəliyin daha gəncləşməsini müşahidə edirik. Yəni ki, burada təkcə aktiv tütün çəkmənin rolu olmur. Yəni burada pasiv tütün çəkmənin də rolu çox geniş yəni, yayılıbdır. Siz qeyd elədiniz pasiv tütün çəkmə. Yəni məsələn, evdə tutaq ki, həyat yoldaşı siqaret çəkirsə, xanımı və evlatları o zaman onlar risk qrupu hesabı olunurlar. Bəli, yəni, bu tamamilə doğrudur. Aha. Yəni, onlar da siqaret çəkənlər hesab edirlər və onlarda da eyni tipdə həmin xəstəliklər baş qaldıra bilər təəssüf ki. Yəni, ona görə hər hansı bir kimsə ailədə siqaret çəkirsə, təəssüf ki, bəlkə də dünyada belə bir ailə yoxdur ki, onların arasında kimsə də bir nəfər siqaret çəkməsin. Təəssüf ki, bu yəni belə bir faciəvi bir faktdır, amma bu belədir. Ona görə nə qədər biz çalışsaq da, yəni müəyyən bir qadağalar qoyulsa da, bəzi insan psixologiyası belədir ki, ona nə qədər çox qadağa qoysa, bir o qədər də o həmin o qadağanı aşmaq yollarını axtarır. Ona görə belə, bax biz yeni yetmələrdən danışdıq, biz təkcə qadağa ilə bunu aradan qaldıra bilməliyik. Bax, mübarizə yollarını bilmək olar ki, yəni bilmək maraqlıdır ki, hansı tədbirlər görülməlidir, tutalım insan öyrəşib tütün çəkməyə. Amma o zərərli vərdişdən çəkinməlidir. Birdən-birə də baş verə bilməz bu. Bax, o proses necə getməlidir, o mərhələli belə deyək, həll yolu deyək, onu necə aparmaq lazımdır? Varmı belə bir proqram? Proqramlar müxtəlif tütün çəkmə ilə mübarizə proqramları müxtəlif cür olur. Amma onu da deyim ki, ən yaxşı mübarizə xəstəliyin əvvəldən erkən profilaktikasıdır. Yəni, yeni yetmələrdən biz başlayırıqsa, onu bildirmək istəyirəm ki, yeni yetmələri bu həyatda marağını artırmaq lazımdır. Yəni, onların hansısa bir idman qruplarına yazdırmaq lazımdır, hansısa yəni, onların psixologiyasına müsbət təsir edən formalardan istifadə etmək lazımdır. Valideynlər övladları ilə
daha çox zaman keçirməlidirlər, onlarla daha çox birgə gəzintilərə çıxmalıdırlar, adi bir kinoya getməlidirlər və s. Yəni, valideynlər tam diqqətini o övladlara cəlb eləməlidirlər ki, övladlar diqqətsiz qalıb küçədən o vərdişi özlərinə qavramasınlar. Və əgər təəssüf ki, siqaretdən azad olmaq elə də asan bir iş deyil. Yəni, çox təktük insanlara biz rast gəlirik ki, yəni bu o dərəcədə zərərli bir davranış vərdişidir ki, həm də bəzi alimlər siqaret çəkməni siqaretdən asıllığı, nikotindən asıllığı, narkotikdən asıllığa bənzədirlər. Çünki burada artıq mərkəzi sinir sistemi səviyyəsində asıllıq yaranır. Və çox nadir insanlar olur ki, öz iradələri ilə, orqanizminin gücü ilə bir dəfəli deyirlər ki, mən siqareti atdım və bununla da siqaret çəkməni dayandırırlar. Amma əksər insanlar siqaret çəkməyə atmağı qərar verdikdə buna nail ola bilmirlər. Onlar bir gün, iki gün və onların orqanizmində müəyyən bir buna deyirlər atma sindromu, yəni asıllıq sindromu yaranır və onlarda əsəbilik ortaya gəlir, hansısa ürək problemləri ortaya çıxır, onların müxtəlif orqanizmində hansısa bir necə deyim, müəyyən dəyişikliklər baş verir ki, yuxusuzluq ortaya gəlir və bunlar təzədən məcburdurlar ki, müəyyən qədər bu siqaretə qayıtsınlar. Və burada da təkcə insanın öz gücünə bunu etmək mümkün olmur təəssüf ki, burada mütləq onların ailəsi iştirak etməlidir, onların ailə həkimləri iştirak etməlidir, hansısa psixoloqların yardımına ehtiyac qalır belə insanlarda və əgər insanlar adətən bu atma sindromunu mərhələsini aradan qaldırmaq üçün onlar özlərinə əvvəlcədən məsələn, hansısa bir davranış gündəlik məişət rejimi fikirləşib tapmalıdırlar. Məsələn, siqaret çəkmənin, bax bu atmanın belə yan təsirlərini aradan qaldırmaq üçün qida rejiminə bir qədər fikir vermək lazımdır. Yəni, çoxlu maye qəbul eləmək lazımdır ki, bu zərərli toksinlər bədəndən yuyulsun, çıxsın. Təmiz havada mümkün qədər olmaq lazımdır. Hansısa aktiv fiziki aktivlikdən istifadə etmək lazımdır. Adi bir gəzintidən götürək, velosiped sürməkdən götürək, üzgüçülükdən götürək. Yəni, müxtəlif belə bir aktivliklərlə öz gündəlik zamanını onlar doldurmalıdırlar ki, yəni siqaret çəkməyə ehtiyac qalmasın. Və bir də ki, onlar mütləq siqaret çəkilən məkanlardan uzaq durmalıdırlar. Məsələn, 4-5 nəfər dostların arasında bir nəfər siqaret çəkməni rədd eləyirsə, amma digərləri davam eləyirsə siqaret çəkməni və onların ünsiyyətində onda təzədən yeni bir belə bir addım atmağa şərait yaranır. Və bunun təbii ki, necə deyim, tibbi yardım metodları da var, üsulları var. Müəyyən bir o siqaret çəkməni atmaq üçün müəyyən həblər istifadə olunur, müəyyən dərmanlar istifadə olunur. Hansısa, məsəl üçün, nikotin plastırları var ki, insanlar onu yəni qollarına yapışdırarkən gün ərzində o nikotin tələbatını orqanizma daxil edirlər. Amma siqaret çəkmirlər. Yəni, bunun müalicə yolu, belə ki, deyək, siqaret çəkmənin atmanın müalicəvi üsulları da kifayət qədər çoxdur. Və son olaraq, siz qeyd edirsiniz siqareti atmaq ifadəsini. Əslində, çox pozitiv bir ifadədir. Amma siqareti atandan sonra bədənin özünü bərpa prosesi necə gedir? Yəni, bərpa prosesi gözlənilən 100%-lik nəticəni verirmi, yoxsa istənilən halda o siqaret çəkdiyi müddətdə bədəndə olan fəsadlar ömrü boyu onunla qalır? Bəzi hallarda bunu tam aradan qaldırmaq mümkündür, amma o ancaq gənc yaşlarında daha erkən siqaret atma müşahidə edilirsə, onda bunu əldə etmək olar. Onu da bildirim ki, Avropa Respirator Cəmiyyətinin belə bir araşdırması aparmışdı ki, hansı yaş dövründə siqaret atılırsa, nə qədər həmən insan öz həyatına ömür əlavə etmiş olur. Və orada göstərilmişdi ki, əgər tutalım ki, 35 yaşında siqaret atan varsa, onun ömrünə bir təxmini 15 il ömür əlavə olunur. Yox, əgər məsəl üçün daha çox 65 yaşdan yuxarı siqaret atırsa, onun ömrünə əlavə bir 3 il əlavə olunur. Yəni, o nə qədər erkən o siqaret çəkmə atılırsa, bir o qədər də
az fəsad qalır o insanın orqanizmində. Biz çox müşahidə edirik gündəlik təcrübəmizdə ki, məsələn, 40 il siqaret çəkən insan ağciyərlərin xroniki obstruktiv xəstəliyinə düçar olubdur. Çox ağır vəziyyətdədir və onun artıq siqaret çəkməyə heç halı da qalmır. Biz ona izah edirik ki, siz yalnız siqaret çəkməni atmalısınız ki, həm sizin müalicəniz hansısa bir müsbət nəticə versin, həm sizin həyat keyfiyyətiniz düzəlsin, həm də sizin ömrünüz uzansın müəyyən qədər. Və belə bir insanlar bu əziyyətdən keçəndən sonra onlar bir günün içində o siqareti ata bilərlər. Yəni mən şəxsən təcrübəmdə görmüşəm ki, 40 il siqareti çəkən, 45 il siqareti çəkən insan bir gündə bu siqareti atır. Gözəl xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və çox vacib məlumatları tamaşaçılarımızla bölüşdüyünüzə görə və inanıram ki, bu söhbətimiz doğrudan da faydalı oldu. Qeyd edək ki, studiyamızın qonağı Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun elmi katibi, tibb üzrə fəlsəfə doktoru Gülzar Əliyeva idi. Tütündən danışdıq, tütünün zərərli vərdişlərini müzakirə etdik və əlbəttə ki, arzu edirik ki, heç kəs siqaretdən istifadə etməsin. Doğrudan da burada qeyd olunduğu kimi hər şey insanın iradəsindən asılıdır. Salamat qalın.